Ölkəmizdə tətbiq edilən xüsusi karantin rejimi müddətində fəaliyyətinə icazə verilən sahələrdən biri də kənd təsərrüfatı məhsullarının satış obyektləridir. Amma təəssüf ki, virusa yoluxma riskinin daha yüksək olduğu əksər bazarlarda antisanitar vəziyyət hökm sürür. Koronavirusla bağlı qaydaların yumuşaldılması, virusun başa çatması demək deyil. Mövcud qaydalar olduğu kimi qalır. Üç vacib şərtlərdən biri də gigiyenik tələblərə əməl olunmasıdır. Amma təəssüf ki, bazarlarda açıq məhsulların satıldığı ərazilərdə bəzən buna əhəmiyyət verilmir. Satıcı və alıcının önəm vermədiyi iki digər qayda da var. Maskada niyə istifadə eləmirdin bizi görəndən sonra? Siz nə bilirsiniz istifadə eləmirdin? Çox kadrda var. Ola bilməz. Xəstəliyim var, ona görə maska taxmıram. Xəstəliyim? Asmadı, asma. Yoluxma sayı azalır günü-gündən. Hep kömək eləyək də vətəndaş kimi. Yaxşı olar inşallah. Yaxşı olar inşallah. Siz maskadan istifadə eləməlisiniz ki, yaxşı olsun. Daha da yaxşı olar. Allah kömək eləyək. Yaxşıdır belə, düzdür mü? Və göz yumuşalmaya getdiyi üçün insanların sayı da çoxalıb bazarda. Yəni bu sizin bir növ xeyrinizdir. Əlbəttə ki, mən özüm tibbçiyəm, o məntəqədə də otururam, o COVID məntəqəsində. Bəli, orada... Maskasızdır satıcı. Yəni siz özünüz də bir növ, ictimai qınaqda yəni bir növ xəbərdarlıq eləyə bilərsiniz ki, maskasız. Yox, deyirik valla, görəndə deyirik. Mən 5 aydır məntəqələrdə otururam özüm. Vəziyyətin nə dərəcə ağır olduğunu şahidim. Şahidim. İkrah doğuran məqamlardan biri də alıcının açıq satışda olan məhsula münasibətidir. Almayacağı məhsullara da əllə toxunan alıcı bu əməli ilə virusun daha geniş yayılmasına səbəb ola bilər. Bunların üstünü örtməyiniz daha yaxşı olmaz? Bu bağlıdır da, üstü örtsəm o heç kimi almır. Məhsulları yığanda əcəydən istifadə edir? Yox. Əcəydən istifadə eləmək lazımdır. Görsün, yoluxma sayı da azalır. Bu qaydalara əməl eləyək ki, daha da yumuşalmaya gedirsin. Yenə də məsafəni gözləsinlər, yenə də belə deyək, o məhsula çalışsınlar ki, əlcəklə toxunsunlar. Satıcı ilə demək, alıcı arasında kontakt olduqda mənə belə gəlir ki, bundan əlcəkdən istifadə olunmalıdır. Ən azından əlcəkdən istifadə olunmursa, heç olmasa onun üzərində bir bağlayıcı bir kağız məhsulun içərisində olmalıdır və yaxud üzərinə bir kronka şəkildə çəkilmiş bir şey olmalıdır ki, insanın əliyindən orada birbaşa kontakt olmasın. Yalnız bazarlarda deyil, ictimai nəqliyyatda, açıq havada və digər qapalı məkanlarda sadə gigiyenik qaydalara əməl etməklə özümüzü və yaxınlarımızı qoruya bilərik. Əks halda, uzun müddətdir yox olması üçün mübarizə apardığımız koronavirusun ömrü hələ uzun olacaq. İsmail Əmirli, Şəhriyar Əhmədli, ATV Xəbər.